Rusya, ABŞ'ın Ukrayna'da kimyavi silahlar olması dezinformasiyasını cüzdəndirir. Amerikan səsinin faktlar nədir verişi növbəti buraxılışı məhz bu haqdadır. Fevralın 19-da Rusiya ordusunun radiasiya, kimyavi və bioloji müdafiə qüvvələrinin komandanı general-leytenant İqor Kirillov ABŞ-ı kimyavi silahları Ukraynaya keçirməklə beynəlxalq öhdəliklərini pozmaqda ittiham edib. Rusiya 2017-ci ilin sentyabrında kimyəvi silahlarının bütün ehtiyatlarını məhv edib və bu, vaxtından əvvəl həyata keçirilmişdi. 2007-ci ildə elan edilmiş kimyəvi silah ehtiyatlarının məhv edilməsini ABŞ da başa çatdırmalı idi. Lakin onlar bunu yalnız 2023-cü ildə etdi. Xüsusi hərbi əməliyyatlar zamanı Ukrayna silahlı qüvvələrinin Amerika kimyəvi silahlarından istifadə halları qeydə alınıb. Bu iddialar isə yanlışdır. İndi isə gəlin görək faktlar nə deyir. Rusiya 2 il əvvəl Ukraynaya qarşı başlatdığı tam miqyaslı işğalından sonra Ukraynanın ABŞ-ın kimyəvi silahlarından istifadə etdiyinə dair iddialar irəli sürməyə başladı. 54 dövlətin birgə imzaladığı Kimyəvi Silahlar Konvensiyası bəyanatında bildirilir ki, Rusiya, Ukraynanın kimyəvi silahdan istifadə etmək planları olduğunu iddia edərək, konvensiyaya üzv dövlətlərinə çoxsaylı diplomatik notalar göndərsə də, bu iddiaları dəstəkləmək üçün heç bir mötəbər sübut təqdim etməyib. Qeyd edim ki, həm Rusiya, həm də ABŞ kimyəvi silah anbarlarının məhv edilməsi üçün Kimyəvi Silah Konvensiyasının qoyduğu son tarix olan 2007-ci il tarixini qaçırdıblar. Bununla belə ABŞ 2023-cü ildə anbarlarının məhvini başa çatdırdığını elan edib. Rusiya isə özünün bütün kimyəvi silah anbarlarını məhv etdiyini 2017-ci ildə açıqlasa da, buna baxmayaraq Rusiya 2017-ci ildən sonra da kimyəvi silahlardan istifadə etməyə davam edib. 2018-ci ilin martında Böyük Britaniya bildirib ki, Rusiyanın dövlət əməliyyatçıları keçmiş Rus hərbi kəşfiyyatçısı Sergey Skripal və qızı Yulian öldürülməsinə cəhddə Sovet dövründən qalma sinir sistemini məhv edən maddə olan Novichokdan istifadə ediblər. 2020-ci ilin oktyabrında BMT-nin kimyəvi silahların qadağan edilməsi təşkilatı Rusiyanın müxalifət lideri Aleksey Navalnını zəhərləmək üçün Novichokdan istifadə etdiyini təsdiqləyib. Bununla da faktlar nə deyir verilişinin bu dəfəki buraxılışı sona çatdı. Növbəti buraxılışında görüşmək ümidi ilə. Hələlik.